Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu ala əşrafil ənbiya vəl mursalin. Seyyidi Muhammedin və alə alihi və ashabihi əcmain və ba'd. Esselamu aleykum və rahmetullahi və barakatuhu. Bir-iki məsələ qardaşlar xahiş elədilər ki, o məsələyə toxunaq. O da, necə bilirsiniz ki, bəzi yerlərdən, bəzi dinlərin adətləri, əqidələri müsəlman cəmiyyətlərinə yeridilir. Təbii ki, bunu hətta müharibə adlandırmaq olar. Fikir müharibəsi. Çünki bu saat hal-hazırda fikir müharibəsi silah müharibəsindən daha ağır və daha təsirli olur və daha şiddətli olur. Sadəcə, lakin təəssüf ki, fikir müharibəsinin çoxsu hiss eləmir hətta, heç bilmirlər. Ona görə görürsən ki, nəticəsi nə olur? Cəmiyyətdə fəsadın çoxalmağına, insanların münasibətinə, hətta ailə münasibətində görürsən təsir eləyir. O məsələlərdən biri hansı ki, bizə yad olan, həm dinimizə, həm adətimizə olan məsələlərdən də biri, bu necə bilirsiniz ki, bu 14 fevral gəlir, bu güya ki, sevgililər günü adlandırırlar o günü. Və bu da onlarda təəccüblü deyil. Çünki onlarda bu şeylər yoxdur. Ona görə onlar, fikir versiniz, bir gün pişik günü, bir gün sıçan günü, bir gün qadın günü, bir gün qocalar günü, bir gün yetimlər günü. Çünki onlarda belə şeylərə baxılmır. Ona görə onlar bu cür yollarla istəyirlər cəmaatın fikirlərin onlara yönətsinlər. Amma İslam isə bizi bu məsələləri İslam bizdən tələb eləyir hər gün. Hər gün. Ona görə, məsələn, adi qocalar evinə fikir verirsiniz, İslam müsəlman cəmiyyətlərində qocalar evi yox idi. Çünki siz bilirsiniz ki, valideynə baxmaq hər bir övladın borcudur. Lakin, o qərbin adət, o mənəviyyatına qarışdıqdan sonra görürsən, müsəlman cəmiyyətlərində artıq qocalar evi var, yetimlər evi var, dəlixanalar çoxalıb və s. və s. Xəstələr çoxalıb, xəstəliklər çoxalıb, psixoloji xəstəliklər çoxalıb. Bunlar təbii ki, bunlar hamısı bu qərbdən gələn o zahirən yaxşı görsənsə də bəzilərinə, lakin onun daxilində böyük fəsadlar daşıyır. Ona görə əslində bu Valentin də, bu necə bilirsiniz ki, keşiş adıdır, bir keşişin adıdır. Deməli, bu Romalıların vaxtında imperator deməli, qadağan eləmişdi bu əskərlərə evlənməyə. O da səbəb bu idi ki, müharibə vaxtı döyüşə səbəb olur. Yəni, zəifləməyinə və s. Qadağan eləmişdi. Bu Valentin də bu keşiş kəbin eləyirdi. Yəni, siğəyə oxşar, siğə eləyirdi. Yəni, deyək. Çünki siğə, bilirsiniz ki, siğədə vəli olmur. Yəni, ata-ana heç xəbər olmur, qız məsələn gəlir siğə eləyir. Ona görə Valentin də bu siğəyə oxşan bir şeylə eləyirdi. Və axırda bilindi ki, bu belə işlə məşğuldur, bunu tuturlar və tutulan vaxtı da bu zindanda bir qıza aşiq olur. Belə deyirlər ki, gör ki, zindanın başçısının qızına. Və xəbər tuturlar bundan da və imperatora xahiş edirlər ki, bu öz dinindən, xristiyan dinindən, xristiyanlıq da onda hələm təzə idi, din kimi. Əl çəkəcək, onu bağışla. Çünki buna ölüm cəzası verilib. Bu da dedi ki, mən dinimdən dönməyəcəm, amma bunu nəticədə öldürürlər. Yəni, bu əslində sevgiyə görə deyildi. Çünki sevgiyə görə olsaydı, bəlkə də kişi, adam dinindən dönərdi, deyərdi, bu sevgiyə görə, öz sevgisinə görə dinindən döndü və s. və s. Amma bu sevgiyə görə də olmayıb, baxı. Bu sadəcə olub ki, adam dönməyib öz batilindən, öz dinindən. Ona görə xristiyanlar bəziləri o günü başladılar qeyd eləməyə. Bu bir müddət belə oldu ki, dində sabit olmaq, xristiyanlıqda necə möhkəm olmaq bir şuar kimi bunu qeydilər, sonra bunu çevirdilər sevgiyə. Dedilər ki, bu sevgililər günüdür. Əslində bu sevgililər günü deyil, qardaşlar. Bu xristiyan adət ənəsidir, dinlə bağlıdır. Bu keşişin, bir dənə keşişin
siğə eləyən bir keşişin bir onun həyatı ilə bağlıdır. Onun güya ki, onlarda gör ki, bu qəhrəmanlıqdır. Ona görə əslində bu xristian bayramıdır. Ona görə müsəlman gərək belə bayramlardan çəkinə. Xüsusən də o vaxt ki, açıq aydın görsən ki, bu xristianlıqla bağlıdır. Amma sevgi isə, əlhamdülillah, İslam deyib sevgi barədə. Münasibət, insanlar arasında münasibət. Həmçinin eşq barədə. Çünki eşqlə sevgi tamam biraz fərqli anlayışı var. Eşq qadınla kişinin arasında olur. Amma sevgi isə kişi-kişi ilə də insan kişi-kişini sevə bilər. Yəni, gözəl münasibət qura bilər, xoşlaya bilər məsələn. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, əgər bir qardaşı sevirsən, sonra xəbər verir ki, mən səni sevirəm. Amma eşq isə qadına aiddir. Yəni, ərəb dilində bu fərqlərdir. Ona görə sevgini İslam qadağan eləməyib, bu sevgini qadağan eləməyib. Sevgi hər gün olmalıdır. Kişi öz qadını hər gün sevməlidir. Əlhamdülillah, bu məsələ var. Ona görə bizə bir günlük sevgi lazım deyil. Məlikə heç kəsi lazım deyil. Ona görə belə adətlərdən çəkinin. Dinimizdən tutunaq. Çünki bu cür fikir müharibəsində, bu cür zəlilliyə aparan yollarda nəcat nədir? Allahın dinindən tutunmaq. Kim tutunacaq, nə qədər tutunacaq, o da nəcat tapacaq. Həm özün bu fəlakətdən qoruyacaq, həmçində ailəsin. Ona görə Allah Subhanahu taala bizə eşq faydalarından etsin. Allah Subhanahu taala bizi bu cür haramlardan uzaq etsin. Allah Subhanahu taala bizə eşq faydalarından etsin. Esselamu aleykum və rahmetullahi və berekatuhu.